İsrafilov Rüstəm Atakanoğlu Şamaxırın arxına kəs var. Biz sahibkarlarla məşğulluqda müəllim. Biz otlaq sahəmizin yarı hissəsi aqrodelinin əkin sahəsinə düşüb. Yarı hissəsi qalıb. Heyvanlarımız da bir qədərin satdığı yer azlığına görə azaltdıq. İndi də bizim yerin təqribən bir 50-60 hektarın digər vətəndaşa veriblər. Şamaxırın icra hakimiyyətinin müavinləri tərəfindən, icra hakimiyyətinin başçısının özünün xəbəri yoxdur bu işlərdən. Mən icra hakimiyyətinin başçısından çox razıyam. Çox məntiqlə insanı qəbul edir, qarşılayır. Amma müavinlərdir. Torpaq komitəsindən Fərid müəllimdir bu işi görən. İcrada olan İrşad müəllimdir. Etibar müəllimdir, Mərdan müəllimdir. Bu dörd nəfərin iştirakı ilə bu işə həyata keçirilir. Familiyalarını dəyi bilmirəm. Deyə o adı bəs elər yəqin ki. Deməli, bu sizin nə qədər sahəniz olub əvvəlcədən? Əvvəl olub 500 hektar. Ondan 200 hektarı aqrodeliyə düşüb əkin sahəsinə. 300 hektarı qalıb. 300 hektardan da hal-hazır indi dəyi bilmirəm. Təqribən bir 50-60 hektarın Hacıqabılla bizim sərhəddin arasında kənd təsərrüfat nazirliyinin balansında qış otlaq sahəsi qalmışdı. Bizim ərazidən də kəsib, onun üstünə əlavə edib, digər vətəndaşa veriblər. İndi də iddialıdır. Bir neçə dəfə 102 də verdim, 102 də gəlmədi bura. Sizin həmin vətəndaşla demək 102-yə zəng eləmişsinizsə, nəsə problem olur? Yəni, nəsə münaqişə ola bilir ki, 102-yə zəng eləyirsiniz? Mən gəldim o yanına, mən ona bildirdim o vətəndaşa ki, bu ərazi məndir, bu ərazi heyvan sal. Dedi, mən almışam, bu ərazi mənə aiddir. Dedi, istəyirsən, vur başımı ya. Dedim, mən sən başı niyə görə yarımalı? Bir yer verilim mən. Bəs icra... Deyirsiniz ki, icra başçısından razısınız. İcra başçısına müraciət etmişsiniz mi? Qəbulunda olmuşsunuz mu? Bəli, bəli, qəbulunda olmuşam. Deyir, vətəndaşın şikayətinə məmuliyyətlə baxılacaq. Mən bir neçə dəfə əvvəllər gedmişəm ki, icra başçısının qəbulunda olum. Mərdan müəllim mənə bildirib ki, icranın müavini, icra başçısının müavinidir. O deyib ki, tədbir var. Bu günləri başçının qəbul gündür. Bu gün... Başçı tədbirdədir, bugün şəhidin anım günüdür, bir neçə dəfələrlə mən eləncəyinə icazə verməyib ki, mən başçının qəbulunda olum. Sizə aid olan torpağın sənədi varmı ondan sonra? Bəli, bəli, var sənədləri var. Onu göstərə bilərsiniz mi? Bəli. 2016-cı ildən o aqrodeliyə qış otlaq sahələrinin verildiyinə görə sərəncamlar hamı ki, yandırılıb. Bəs sizin torpağın çıxarışı var mı? Bəli, bəli, əvvəlki çıxarışlar var. İndi yeni sərəncam verilməyib. Yeni sərəncamın verilməməsinin səbəbi nədir? Müraciət etmişsiniz? Bəli, bəli, bir neçə dəfə müraciət eləmişəm. Bir neçə dəfə bu ərazidə ölçülüb torpaq komitəsi tərəfindən. Bizə aid olan ərazi ölçülüb, indi o vətəndaşı da gətirib ölçünü ölçünün üstündən salıblar. Yəni, həmin vətəndaşa verilən... 46 hektardır, 50 hektardır, gəlib sizin ölçünün üzərinə. Bəli, bəli, bəli. Bəs niyə? Yəni, burada görünür ki, otlaq sahələri çoxdur, yəni qış otlaq sahələri çoxdur. Niyə məhz sizin sahədən həmin ərazi? Allah məlum, o mən bilmərəm, o işi görənlər bilər. Bizim 3 hektar olan bu qış otlaq sahəmizdə, elə indi o kəsdən o bilmirəm, 40 hektardır, 50 hektardır sahə, yararı sahəsi odur. Deyirlər ki, sən məcburu da olsa razı olmalısan, sən eroziya yerdən yer verək. Həmin ərazidə sizə münasib deyil? Bəli, bəli, o ərazidə bizə münasib deyil, heç nə. Ağ torpaqda eroziya torpaqdır. Elə bu 3 hektarında ən yararısı o 40-50 hektardır, altı dəyi bilmirəm, mən də ölçülməyib, heç kimə heç nə deməyiblər. Elə ən yararı sahəsində odur, o da götürüb verirlər digər vətəndaş. Mən də sahibkaram da. Buradan indi bununla bağlı kimə müraciət etmişsiniz mi? Yəni, əvvəlcədən... Bir neçə dəfə teleqram vurmuşam Prezident Administrasiyasına, İqtisadi İnkişaf Nazirliyinə. Cavab məktubları gəlib. Bir neçə dəfə 102 xidmətinə də müraciət elədim ki, nəsə bir hadisə ola bilər. Nəsə bir hadisə olanda o
Dərhal onda gələcəklər. Amma indi gəlib maraqlanmadılar. Məni şöbəyə də dəvət eləmədilər. Məndən izahat alsınlar ki, mən nə ilə bağlı yüzüşə müraciət eləmişəm. 3-4 dəfə mən yüzüşə müraciət eləmişəm. Düzü şöbədən zəng eləyiblər mi? Amma şöbəyə dəvət eləmiyiblər ki, məndən izahat alsınlar. Burada böyük bir mübahisə olacaq.